Vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Məhəmmədlidə 3 sot yarım torpağın içində yerləşən yaşayışlı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, evimiz qeyd etdiyim kimi 4 otaqdan ibarətdir. Yerdən 8 daş kürsülüdür. Evimizin qarşısında açıq eyvana, hər tərəfi qoşa daşla inşa olunub. Qiyməti 110 min manatdır. Bunu da qeyd edim ki, əzizlərim, evimiz tam əşya ilə də verilə bilər. Əşya ilə verəndə qiymət dəyişimi olacaq. Burada qonaq otağıdır. Bura sanuzel. Bura ailə yataq otağı. Burada yenə belə bir otağımız var. Burada da yenə belə bir otağımız. Qiymətlə də sizi məlumatlandırım. Qiyməti 110 min manat.